Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış reper Qurt sosial mediada paylaşım edib. Bir az xəbər verir ki, reper Instagram hesabında yeni fotosunu paylaşıb. Fotoda onun nişanlısı Leyla da yer alıb. O fotoya səninlə keçirdiyim hər saniyə məni xoşbəxt edir sözlərini qeyd edib. Qurdun paylaşımı marağa səbəb olub.